Salam dəyərli izləyicilər, bugün sizlərə dəyər nəşrlərinin sınav üçün imtahanından 7-ci sinif riyaziyyat suallarına baxacağıq. Birinci suala baxırıq, 64 və 80 ədədin ortaq olmayan sadə uğurlarının hasilini tapın deyir. Bu sadə uğurları ayırıb ortaq olmayanları da seçə bilərik. Biraz tez yazmaq istəsək də 64-ü 80-ə nisbətin yazaram. 8-ə ixtisar eləyəndə burada 8, 8-ə böləndə burada 10. 2'ye gidecek 4 dəfə, 5 dəfə. İxtisar olunmayandan sonra bunları bir-birinə vurmaq lazımdır. 4 dənə 5'in 20. Cavab 20. Ən kiçik 2 rəqəmli sadə ədəd. Neçədir? 11. Dilə, ən böyük 2 rəqəmli tək ədəd. Ən böyük 2 rəqəmli tək ədəd neçədir? 99. Bu cəmi 110 eləyir. Rahat soğaldım. Buna baxaq. Açılışını da yaza bilərik və yaxud da ki, tez atıla bilərik. Açılışını yazsaq əgər 100 dənə A, üstə gəlsin 10 dənə B, üstə gəlsin B, burada da üst çıxılsın 10 dənə A. Burada çıxma var deyə, burada 10A plus B olur. Bu çıxmaya görə burada da minus B olacaq. Bərabərdir 170. 100 dənə A, 10A çıxanda 90 dənə A. 10B. Bunlarda B'ler de istila geçsin. Üstə gəlsin 10 dənə B. Bərabərdir 170'ə. Onu çıxarsam mötəcə xaricinə. 9A plus B nəyə bərabərdir? 170'ə. 170'ə ona bölsəm 9A plus B bərabərdir 17'ə. Burada A'ya mən 1 versəm. A bərabərdir 1 olsa. 9, 1, 9. 9 da neçə gələndə 7 B də bərabərdir 8 olsa. Çünki 2 olsa ödəməsin, 3 olsa ödəməsin, 1 olanda ödəyir. 1 üstə 8, 9, 9 da 2 vuranda 18 iləyir. Baxaq, aşağıdakı ifadələrdən hansının nəticəsi cüt ədəd olar. Tək, cüt olanda nə olur? Cüt olur, üstə gəlsin. Tək, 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 bunun cavabı tək olacaq. Burada da tək cütdür, cüt olacaq. Burada da tək olacaq, bu da olmur. Cüt olur burada, burada tək olur, bu da olmur. Buna baxaq. Tək təkə vuranda nə edir? Tək təkə vuranda tək elədi. Coşma ki, burada olacaq, bəli. Tək təkə vuranda eləyir nə? Tək. Üzərinə gəlsin. Tək təkə vuranda tək. Bəli. Tək təkə nə edir? Üst eləyir. Cavab deməndi olacaq. Növbət sual. Müəllim şahidə evə çalışmaq üçün diaqrama uyğun test vermişdir. Şahidlər cəmi neçə test tapşırığı verilib. Bunu da 14 kimi yazsa, 14-də neçə deməkdir bu? 2 deməkdir. 14-də 2. 14-də 2, bu da 14-də 3 neçə eləyir? 14-də 9. Düzdür. Özür istəyirəm, 14-də 9 yox. 14-də 5. 14-də 5. 14-də 5-i bu hissədir. 36-sı nə qədədir? Yəni, bu qalan var ya, 14-də 9, x nəyə bərabərdir? 36-ya, x də bərabərdir nəyə? 36-ını böləcəm 14-də 9-a, o da böləndə məxrəcən surəti yerini dəyişir, bölmə vurmaya çevrilir. 9, 14, ixtisar getdi 4 dəfə, 4 dəfə 16, 4 dəfə 4, 56. Bizə nəsə soruşur? Cəmin isə test tapışıqı verib, 56 dənə. Avəndi. Ədədlər sırasından verilmiş ədədlərin hər birindən kiçik ədəd əlavə olunarsa, bu ədədlər sırası üçün aşağıdakılardan hansı dəyişməz olaraq qalar? Ən böyük fərq dəyişəcək. Ədəd 4 oda 100% dəyişəcək. Baxaq, median. Median da dəyişməlidir məncə. Bir dənə moda dəyişməz. Siz yoxlaya bilərik bunu. Biz bağdalaşdıraq. Məsələn, ədədlərim olsa 2, 4, 4, 5. Modası neçədir? 4. Bir vaid ədəd əlavə eləsəm, hansı ədədlər olacaq? 1 olacaq, 3, 3. Bir də bundan da bir vaid bağlıca 4. Bunları birləşdirsəm, 1, 3, 3. Burada 2 də var, 2-ni də yazaq. 2, 4, 4, əlavə elədiyim rəqəmdə 4 də gəlsin, bu da 5. Görürsün, burada bu moda dəyişmədi. Moda nədir? Ən çox təkrarlanan nədir? Ən böyük fərq nədir? Böyük ədəddən kiçik ədəd çıxmalı deməkdir. Ədədi orta nədir? Ədədlərimi toplayacam, sayına böləcəm. Median nədir? Median
ardıcılığla düzəcəm və ortada duran rəqəmi seçəcəm. Əgər rəqəmlərim düzdürsə, ortada duran rəqəmi toplayıb 2-yə bölmək lazımdır. Üzərində geri xəritə olan 2 dənə metal pul var. 2 dənə metal pul varsa, aha, atdıqda bütün mümkün olan sayını tapın. 2 dənə metal pulu. Ha, birinin üzün neçə dənə var? 2. İkində üzündə nə qədər olacaq? 4 dənə olacaq. Məxrəci 12 olan ixtisar olunan düzgün kəsirlərin sayını tapın. İxtisar olunan düzgün kəsirləri isə 1 ola bilmir, 2 ola bilər. Əgər surəti məxrəci 12 idisə əgər surətdə 2 ola bilər. X yazaq. X bərabər 2 ola bilər. 3 olsa ixtisar girəcək, 4 olsa ixtisar girəcək, 5 ixtisar getmir, 6 ixtisar gedir, 8 ixtisar gedir, 9 da ixtisar gedir 3-ə, 10 da ixtisar gedir. 12 yazamaram. Niyə 12 yazamaram? Çünki düzgün olmayan kəsir olacaq. Neçə oldu? 1, 2, 3, 4, 5, 6, 7 dənə. Cavab A bəndi. Növbəti sualları keçək. İki zər birlikdə atıldı. Üzü üstə düşən xalların fərqli olması hadisəni tapın. Ümumiyyətlə, iki zər atılanda ehtimal nə qədərdir? 36. 36, düzdür. Biraz silək. 36. Üzü üstə düşən xalların fərqli olmasını deyir. Eyni olan nə olur? 1-1 düşə bilər, 2-2 düşür, 3-3 düşür, 4-4 düşür, 5-5 düşür, bir də 6-6 düşür, düzdür. Neçənə eyni hal var? 6 dənə. Deməli, 36-da 6. Nə edəcəm? İxtisar eləyəcəm. Bunların ixtisar eləyəndə 6 ixtisar gedir, nə qədər qalır? 6-da 1. Nə qədər deməli, ehtimalı 6-da 1. Bizər atıldıqda üzü üstə düşən xalın cüt ədəd olduğunu məlumdursa, cüt ədəd neçə ola bilər? 2 ola bilər, 4 ola bilər, bir də 6 ola bilər. Sadə ədəd olması ehtimalını tapın. Sadə ədəd olur. Bu deməli, 3 dənə ehtimalın varsa, məxrəcə ehtimalımı yazıram da hər zaman. Surəti də 2, 4, 4 biləm ki, mürəkkəbdir, 6 mürəkkəbdir. 2 nədə ama sadə ədəddir. Nə qədər ehtimalı var? Bir dəfə. Yəni, 3-də 1. Burada yanlış yaza bilərsiniz, məsələn, 6 götürə bilərsiniz, 6 götürə bilmirəm. Çünki niyə? Düşən xalların ehtimalı nə qədərdir? Cüt düşmək üçün 3 olmalıdır. O da sadə bir dənə 2-də olur, o da 3-də 1 eləyir. Bu məxrəcləri eynidir. Məxrəc yerində qalır. 500-də gəlirəm 10-u, çıxıram 3-ü. 15-dən, eynində 12. Bizə nə deyir? Natural ədəd olarsa. Natural ədəd deyil, mən 12-nin bölənləridir. 12-nin bölənləri kimdir? 1-dir, 2-dir, 3-dür, 4-dür, 6-dır və 12-dir. Bunların cəmi istəyir. Deməli, 10, bu da 18, 28. Bunu tapın, bu sualı tapın. Bu orta məxrəci gətirib tapmaq lazım deyil. Amma burada 7 mötərizə xaricdən çıxarsam, nə qalar burada? Bu 20-ni yaza bilərəm də 4 vurulsun 5-də 1 üstə gəlsin. Bunu yazaram 5 vurulsun 6-da 1 üstə gəlsin. 6 vurulsun 7-də 1. Normalda burada nə tərtib deyirlər? Deyirlər ki, birinci ədəd neçədirsə 7 vurulsun. 4-də 1-dən çıxıram sonuncu rəqəmi 7-də 1-i. Bərabərdir. 7 vurulsun. 4-də 1-dən 7-də 1-dən çıxanda 28. 7-dən də deməli, 4-dən çıxanda 3 qalır. Getdi, ixtisar getdi, qaldı nə? 4-də 3. Bu, bilirsə yəqin ki, haradan gəlir. Bunu yazaram bax belə. 4-də 1 çıxılsın, 5-də 1. 4-də 1-dən 5-də 1-dən çıxanda nəyə bərabər olacaq? Bərabər olacaq 4 vurulsun 5, 5 bunun sürətinə gəlir. 4-də vurulsun 5-dən 4 çıxanda 1 qalır. 4 vurulsun 5-i verir. Yəni 20-də 1-i verir onsuzdakı. Bu birisi də eyni zamanda üstə gəlsin, 5-də 1-dən də çıxıram 6-da 1-in, üstə gəlsin, 6-da 1-dən də çıxıram 7-də 1-in. Və onlar isla gedir. Mənfi ilə müsbət isla gedir. Ona görə deyirlər, 1-dən sonuncunu çıxıram. Məxrəzə neçə olursa olsun onu çatmaq lazımdır sürətdə, mötərizə xaricinə. Əgər məxrəzə fərq burada 1 olduğuna görə biz çıxartmadıq. Əgər fərq 2 olsa, 3 olsa, onu da çıxartmaq lazımdır mötərizə xaricinə. Yəni, fərqi çıxartmaq lazımdır ki, misalın cavabını düzgün alaq. Növbəti sual. Aldı kəsinə çıxın. Çox rahat. Mötərizənin içi qədər, içindəki rəqəmlər qədər 9 yazacağım. Dövrə qədərki rəqəm qədər 0 yazacağım. Ədədin özünü yazıb dövrə qədərki rəqəmi çıxacağım. 990-da neçə elədir? 400. 0 ixtisar gedəndə 99-da 40. Varmı? Var. Cibəndə. 2 düz xəttin kəsməsindən alınan bucaqların 3-üncü. 2 düz xətt kəsişdikdə alınan bucaqların cəmi
Nə qədər olur? 4 dənə bucaq yaranır, 360 olur da. Tam bucaq da ona görə 360 olur. Mən 360-dan çıxmalıyam 240-ın. Neçə edir? 120. Düzdür. Deməli, buradakı bucaq 120 oldu. Bu 120 isə qarşıdakı da 120-dir. Qonşusu 60, bunun da qarşılısı 60 olacaq. Bizə nə istəyir? İtti bucaq. İtti bucaq nə qədər olacaq? 60 dərəcə. Şəkildən də görünür. Perimetr 30 cm-ə kiçikdir. Tərəflər var, gəlin bunun perimetrini tapaq. Perimetri tapaq üçün nə edəcəm? X minus 2 ilə plus 12-ni toplayacağım, vuracağım 2-yə. Bu ilə neçə 2 vurulsun? X plus 10. Nə istəyir bizdən? Bu cüzdanın AB tərəfi ala biləcək tam qiymətlərin cəmini tapın. Tam qiymətlərin cəmini istəyir. Baxaq. Burada belə yazsaq. 2 vurulsun. Bunu açsaq. Mötəzə vurub açsaq. 2 kız plus 10. AB tərəfin ala biləcək qiymətlərdir isə. Bunu yazaq. X nə ola bilər? 1 ola bilər. Düzdür. Sonra. 1 olsa niyə 2, 1-in 2, 2 üstə 10 gələndə 12 eləyir. 2 də ola bilər, 3 də ola bilər, 4 də ola bilər, 5 olamaz. 2, 5-in 10, 10, çünki 30 cm-dən kiçikdir. İndi bura baxaq. AB tərəfin alabiləcək qiymətləri deyirsəm, AB nədir? X minus 2-dir. Elə. Parçada, parçada mənfi ola bilərmi? Ola bilməz. Birinin üstündə xətt çəkəcəyik. Yəni, birini eləyəcəm burada, götürə bilmərəm. Yəni, 2-dən 2-dən çıxanda nə qədər qalır? 0 qalır. Parçanın uzunluğu 0 ola bilərmi? Olmaz. Burada yalnız 3 qalır, bir də 4 də ödəyə bilər. 3 də 4 də, neçə edir? 7 edir. Cavabı 7. Yəni, burada diqqətli olmaq lazımdır. Burada baxmaq lazımdır. Çünki burada qiymətləri verib yoxlamaq lazımdır. Aldığımız qiymətləri. 5-yə qədər olur. 5 olmur. Niyə olmur? Çünki 30 eləyir. Burada deyir ki, 30-dan kiçikdir perimetr. Baxın növbəti suallara. Bəli, hədli bu 0-dan böyükdürsə əgər, deməli modulun içi 0-dan böyük olmalıdır, modul özü 4-dən müsbət sonsuza qədər bunun həlləri var. Ödəməyənlər kimdir? Natural ədədlər. Ödəməyən ədəd, bərabərsizlik ödəməyən ədədi tapın. Ödəməyən ədədi istəyir. Ödəməyən ədəd kimdir? 1-dir. 1-dir. Bərabərsizliyi, ödəməyən ədədi tapın istəyir. Deməli, bərabərsizliyi ödəməyən ədədi kimdir burada? 4. 4 ödəməyəcək bunun həllin. Əslində biz burada bu bərabərsizliyi, burada ədəd kimi yazılır. Biz ədəd olmasa, biz bunu belə yazmalıydıq. Modul onsuzdakı hər zaman nədir? Sıfırdan böyükdür. Yəni, modul, niyə? Çünki işarəsi müsbət olduğuna görə sıfırdan böyük olacaq. Və sıfırdan böyükdürsə, yəni, istənilən qiymətlə ödəyir, məsələn, 5 də ver, 10 da ver, mənfi 2 də ver, mənfi 3 də ver, hamısında 0-dan böyük. Bir dənə 4-də ödəyə bilməz. 4-də niyə ödəyə bilməz? Çünki 4-dən 4 çıxanda 0 qalır. 0-0-dan böyük anlayışı yanlışdır. Bu, böyük bərabər olsaydı, mənfi sonsuzla, müsbət sonsuzla qədər istənilən qiymətlə ödəyirdi. Bu, 0-dan böyük olduğu halda, bir dənə, bura 0 almaması halda. Yəni, x minus 4 bərabərdir 0, x də bərabərdir 4 olmalıdır. Abəndir. Növbəti suala baxaq. Bayaq dediyim üçün sual, tipli sual var. Hansıların həlli var? 2-dən böyükdür, həlli var, bəli var. Mənfiyyətdən böyükdür modul, bəli böyükdür. 0-dan kiçikdir mi? Xeyr, 0-dan kiçik olmaz, müsbət olmalıdır hər zaman. 0-dan böyük bərabərdir mi? Bəli. 1, 2, 4. Bəndi. Bir şey verin, burada 4 varsa, 1 varsa, ya 2 qat bərabərinin həlli hansıdır? Yəni, burada 4-ü alır, 1-i də alır. Alan hansıca onu götürəcək? Abəndi. Uyğun tərəfləri perpendikulyar olan bucaqların fərqi 30 olarsa. Alfa minus beta 30-dur. Bəs alfa plus beta nədir? Müxtəlif alırsa, uyğun tərəf perpendikulyardırsa 180 olur. 1, 2, 1, 2 olur. Tərəf tərəfə toplacaq. Beta üstə, mənfi beta gəlsə 0 eləyir. Alfa üstə alfa 2 alfa bərabərdir 210-a. Alfa bərabərdir 105. Alfa 105 isə beta nə qədədir? 75 dərəcə. Böyük bucağı tapın. Böyük bucağı neçə dərəcədir? 105 dərəcə. Bəbəndi. Növbəti sola baxırıq. Aha. 120 dərəcədir. Burada alfadır. Burada 120 dərəcədir. Burada 120 dərəcədir. Daxili bir tərəfli bucaqların cəmi neçəyə bərabərdir?
180. Alfa plus 120'lisi olmalıdır. 180 olmalıdır. Çarpaz olsaydı bərabər olacaqdı. Ya da ümumiyyətlə isəsiz belə də yaza bilər. Burada alfa neçə olur? 60 dərəcə olur. A bəndi. 120 isə bu da burada avtomatik neçə olacaq? 120. Uyğun bucaqdır. Çünki burada 120 isə qonşusu da 60 olacaq. Sadə sualdır. Şəkil əsasən OK-ni tapın. Gəlin biz x-i tapaq ilk öncə. Burada 90 minus 2x isə mən buranı tapmaq üçün 180-dən çıxmalıyam. 90 minus 2x. Bu çıxanda bu müsbətə dönəcək. Bura olacaq 90 plus 2x. 2x. Düsturda da var. Bunların hamısının cəmi 360 olmalıdır. Yəni 3x plus 5 plus 65 plus 90 plus 2x. Bərabər nə qədər 360 olmalıdır. 3x, 2x, 5x. 5, 65, 70. 70 də 90, 160. 360-dan 160-ın çıxsaq 200. X nəyə bərabər oldu? 40. X 40-dır. A, O, K-ni istəyir. Bu da buranı istəyir bizdə. 3-ü 40-a vuranda 120, 125. Bura 125-dir. Bura 125-dirsə, burada neçə olur? 55 dərəcə. Deməndi. Qüvvətini tapın. Bizim əmsalla bir işimiz yoxdur. Bu əmsala baxmağa ehtiyac yoxdur. 2-də 1 üstü 3-ün əminim neçə olur? 100 olsun, 1000 olsun. Fərq yoxdur. Biz baxacaq bura. A-nın üstü 4-dür. 4 üstü 3, 7. Deməndi. Qüvvəti 49 olarsa, N-in qiymətini tapın. Baxın. Bunu əgər vurub açsaq, ya heç vurmağa da ehtiyac yoxdur. Yəni N plus 2-ni toplayıb 7-yə vurmaq deməkdir də bu. Qüvvətin tapırıq da olsun. Və yaxud da vuraq. Məsələn, vuranda nə olur? 7-in, A üstü 7-in. Bəyək dedik ki, əsasa baxmırıq. Qüvvətin tapandı. B-in də üstü 7-2-in 14. Bulanda cəmi tapmalıyanda cəm nəyə bərabədir? 49-a. 7-in də bərabədir. 49-dan 14 çıxacam. 35. N də bərabədir. 5 olduqda. 5 olduqda bunun qüvvəti 49 ola bilər. A bəndi. Aşağıdakılardan hansı bir ədlidir? Biz demişik ki, nə olur? Üstü mənfidirsə nədir? Bir ədli deyil. Yəni, məxrəcə düşür, bölmə olur. Burada da bu bölmə var, olmur. Burada da bunun üstü qüvvəti natural olmalıdır. Bu yaz 2-də 1. Bu da ola bilməz. Yəni, əsas fərq yoxdur. Nə olur olsun. Əsas ondan sonra gələn əgər bizim hədlərimizdə üstü mənfidirsə, bölmə varsa, toplama çıxma varsa, bir ədli sayılmır. Növbəti suala baxaq. Bir əlin kvadrat şəklində göstərə bilərəm. A bəndi olur da 5A kvadratı, B üstü 5-in çöldən kvadrat. Bu kvadrat 5-ə də aiddir. A-nın kvadratının kvadratı A üstü 4 eləyir. 2-ni 2-ə vururam. Burada 2-ni 5-ə vururam. 10 eləyir. Cavab A bəndi. Bu qədər.